Mən bilmirəm o kimdirsə, o şəxs kimdirsə bunu Ağdaş. Bəli, Ağdaşda. Yəni Ağdaş polislərimi, bəzi orqan işçilərimi bundan biraz çəkinirlər. Mən o hadisəni yəni şey dedim ki, benzini tökdüm, dedim yandıracağam başqa cür. Qarşısında o hərəkət elədiniz benzin. Orada da polis şöbələri hamısının qarşısında. Onlar gördülər. Bəli, bəli. Mən də ona görə də götürdüm yandırmağa ki, yəni yeri gəlsə mən özümü də yandıraram. Mən o dərəcəyə gəldim. Ağdaşdan olan bir izləyicimiz öz avtomobilini Göyçay maşın bazarına satışa çıxardı. Mən soruşdum ki, bəs bu maşının kırılmasına nə olub? Hə, hərəkət etdiyim vaxtı öz yolumda. Əks yola çıxıb həmin adam sizin maşınınızı vurub. Bəli, mənim öz yolumda məni vurub. Bax, bütün bu olanları bir balaca xatırladardınız. Necə baş verdi? Necə baş verdi? Sizə dəymiş ziyanı necə ödədilərmi? Xeyr, protokol ortada yoxdur. Qaya yazmış protokol ortada yoxdur. Məhkəmə zalında, məhkəmə hakim öz otağına çağırır. Mənə protokolu dindirmədən, danışdırmadan, sual vermədən, maraqlanmamdan. Mənə deyir, adamla barışmısınız? Dedim, xeyr. Bəli, dedim, xeyr. Dedim ki, mən haqq yolundayım, öz yolundayım. Məbləğ təklif olundumu? Yəni bəli, ondan sonra mənə dedilər ki, adama 1000 manat zərər vurmuşsan, onu ödə. Mən düzdür Şəki Operasiya Mərkəməsinə yazdım. Mənim orada görüntülər var. Görüntünün mən seri kopyasını istədim bunlardan. Məhkəmədən. Bunu mənə vermədilər. Məktubdan müraciət elədim. Düzdür mənə dedilər diskin gətir kopyasını. Qayı yazan protokolu mənə vermirlər. Deyirlər ki, qaydədir. Qayaya gedirəm, yol polisdir. Bu qayda da deyirlər ki, bizdə yoxdur. Protokol haradadır, bilənmirəm. Mən indi Şəki Operasiya Məhkəməsinə yazmışam. Pula ehtiyacım var, onun üçün də satıram. Mənim fikrim ödəməmək və vermişəm Şəki Operasiya Məhkəməsinə. İndi mənim avlaka tutmağa pul lazımdır, ehtiyacım var. Mən ümid edirəm, siz axıra kimi bu işin üzərinə düşəcəksiniz. Onun üçün də elə... Xanım, sözün, maşınımı onun üçün satıram ki, çünki özümü dolandıra bilmirəm. Allah səbir versin. Allah qat da ki, öz işini görməkdən ötəri yaqın ki, məndən belə 300 manat istəyəcək bu işidən, hüquqlarımı bərpa eləmək üçün. Həmin o qarşı tərəfdən gələn maşın hansı markalı avtomobil idi? Mercedes markalı, bir Baltika nömrəsi, sportası da yoxdur. Qara vətəndaşıydı, Azərbaycanı yoxdur? Xeyr, xeyr, bir Baltika neçə illərdir buradadır, yəni... Mən bilmirəm, o kimdirsə, o şəxs kimdirsə bunu Ağdaş. Bəli, Ağdaşda. Yəni, Ağdaş polislərimi, bəzi orqan işçilərimi bundan biraz çəkinirlər. İşi nə üçün bağlayıblarsa, mən düzdür, bunu axıra kimi gedəcəm. Bəlkə ola bilsin, sizin maşınınız çox ucuzlu qiymətədir, yəni bu işin üstünü ört bastırır. Ola bilər, elə bilir. Nətəri? Yəni ki, ucuz maşın olduğu üçün fikirləşə bilər ki, siz özünüz də bunu düzəliş elətdirə bilərsiniz. Yəni, hadisədə olub, Pribaltika, yəni markalı... Mən düzəltdirəm. Bir qonaqbər xalq kimi biz, Pribaltika vətəndaşı, yaxşı etmişsiniz qəzanı, sizi bağışlayaram. Ancaq 1000 manatı mənə niyə cəlməz gətirsiniz? Üzr xalqınız deyilmi həmin adam? Xeyr, xeyr. Bilirsiniz, qəza zamanı mən özümdə olmamışam, məni skor aparıb, qayıdıb gəlmişəm. Həmin o qarşı tərəfdə olan maşının sürücüsü içkili olub? Yox, bizi apardılar, yoxdur biri heç biri içkili. İçkili olmamışam? Xeyr, xeyr, mən də olmamışam, o şəxs də olmayıbdır. Yəni, heç nə. Sonra bizi iştirafmaya apardılar. Sözün düzü, mən iştirafmaya gedəndə getim gördüm ki, bunun maşını yoxdur. Mən yol polisindən soruşdum ki, bunun maşını niyə gətməmişsiniz? Dedi, bu şəhərdə gəzir. Bakıda, yoxsa Ağdaşda? Ağdaşda. Qəza olan günü. Siz həmin maşını şəxsi görə bilirsiniz? Mən həmin maşını görəm. Mən həmin günü polis şöbə qarşısında mən bilmədim niyə eləyəm. Aldım, benzini tökdüm içinə. Dedim, bu nədir? Haqsızlıq. Vuran, bəli, vuran adam, bəli, o şəxs vurub məni, məni iştirafmaya aparırlar. Sizə hətta 1000 manat, yəni cərimə yazdırırlar. 1000 manatda da cərimə yazdırırlar mənə. Amma günahkar qarşı tərəfdə. Bəli, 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 bəli.
Mən öz yolumda, haqq yolunda. Yəni mən yenə də deyim, görüntülər var. Mən maşınımda şəxslər olub. Bir anlıq elə bir ki özümü unutmuşam. Bilmədim maşının çıxmağından çəkim sağa, sola. Bəli, çünki onu maşının iştirak noya salmırdılar ona görə. Ondan sonra məni düzü sakitləşdirdilər. Mən çəkiləndən sonra onun maşınını gətirdilər. Bu hadisədən sonra onun maşınını gətirdilər, sağaldılar. Ona kimi salmaq istəmir. Mən dedim ki, əgər o vurubsa, məni niyə salır? Yaxşı, məni salırsınızsa, onu da salın. Onu salmırsınızsa, o mənim yolumdan məni vursun, polis ştrafına da məni salasınız, cərimə meydanı salasınız. Mən o hadisəni yanlış dedim ki, benzini tökündüm, yandıracağım başka cür. Hepsinin karşısında o hareket eylediniz, benzin. Orada öyle polis şöbələri hamısının karşısında. Onlar gördüler. Bəli, bəli. Mən yani... Karşısını aldılar da yəqin. Karşısını mən aldılar, çünkü hamısı bir ağdaş deyib, birbirimizi tanıyırlar. Mənə dediler, sən belə adam deyirsən, sən bu nə hərəkət? Dedim, bilirsiniz necədir? Əgər ştrafına girirsə, o maşında girəcək. Cinayətkar odursa, qəzanı o eləyibsə, onu salın, məni niyə? Yaxşı, mən də salmaq istəyirəm, mən hazır, mən burada. Yanaşdılar. Mən də ona görə də götürdüm yandırmağa ki, yəni yeri gəlsə mən özümü də yandıraram. Mən o dərəcəyə gələrəm. Hal-hazırda deyirsiniz ki, doğru. Bizim xalqımız gözəl xalqdır. Bunu da deyim. Qədaləti sevən xalqdır. Bugünkü günündə ki, Allah rəhmət eləsin. Zəmi ölən şəhidlərimizə, ölənlərimizə